havaların soyuq və yağışlı keçməsi bəzi tərəvəz məhsullarından da yan keçməyib. Belə ki, istixana şəraitində yetişən pomidorlara xəstəlik düşüb. Bölgəmizdə yerləşən ən böyük istixanalardan birində pomidor şitillərində boz çürümə, ağ çürümə adlı kütləvi xəstəlik yayılıb. İstixana işçilərinin sözlərinə görə son günlər havaların rütubətli keçməsi yığılan məhsulların yarı hissəsinin çürüməsinə səbəb olub. Havaların nəmli rütubətli keçməsi bir çox xəstəliklərin yaranmasına səbəb olur. Bununla bağlı həm Şəki dağlıq zona olduğuna görə, nəmlik yüksək olduğuna görə bu nəmliyi aradan qaldırmağa çalışırıq. Əlavə dərman preparatlarına istifadə edərək üzdən yemləmə vasitəsi ilə çürmənin qarşısını almağa çalışırıq. Mütəxəssislər hazırda istixanalarda olan pomidor məhsulunun inkişafdan qaldığını deyiblər. Onlar gecə-gündüz əziyyət çəkərək yetişdirdikləri məhsulun tələf olmaması üçün müxtəlif üsullardan istifadə edirlər. Bu üsullardan biri də dərmanlamadır. Dərmanın təsir mexanizminə görə məhsullar bəzən 3 gündən, bəzən isə 1 həftədən bir dərmanlanır. Dərmanlama prosesi məhsulun tərkibinə təsir etmədən aparılır. Elə dərmanlardan istifadə edirik ki, üzdən vurulur. Və bu zəhərli deyəşik maddələr pomidorun tərkibinə daxil olmur, ancaq zoğa, yəni çürməyin qarşısını alır. Hər il istixanadan 400-500 ton məhsul toplanılır. Bu ildə məhsulun bol olacağı gözlənilir. Artıq məhsul yığımına başlanılıb. Xaricə ixrac olunan pomidorlar tam yetişdirilməmiş halda toplanılır. Məhsullar satış məntəqələrinə çatana dək tam yetişir. Bütün məhsulun yığılması 35 günə yekunlaşacaq. 10 gün ərzində bir 40-50 ton məhsul yığılıb. İnşallah 300-400 ton məhsul yığılır. İndiyə qədər bir 5-10% belə deyək ki, bir 300-400 kiloqram məhsul toplamışam.